Hoş gördük değerli izleyiciler. Əlverişsiz hava şəraiti ucbatından Naxçıvanın Şahbuz rayonu ərazisindən Ermənistana keçən iki hərbiçimizdən biri ilə bağlı Ermənistan Məhkəməsi qərar verib. Hərbi əsirlərdən biri Akşin Bəbirov bu günləri Ermənistandakı məhkəmələrdən birinin hökmü ilə 11 il yarım, 11 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Hüseyn Axundovun, digər hərbi əsir Hüseyn Axundovun cinayət işi üzrə istintaq isə davam edir. Əslində burada absurddur, heç bir cinayət yoxdur. Bu əsgərlər əlverişsiz hava şəraitindən, ucbatından azıb Ermənistana keçiblər. Onlara hər halda Qırmızı Xaç və digər beynəlxalq qurumlar Azərbaycan təhvil verməsini təmin etməlidir. Təəssüflər olsun ki, biz sosial şəbəkələrdə yayılan videolarında gördük ki, onlara orada necə hətta işgəncələr də verilibdir. Bu tamamilə qanunsuzdur və dünyanın beynəlxalq təşkilatları bu haqsızlığa öz etirazlarını bildirməlidirlər.